professional ish yurituvchi yigitlardan tashkil topgan jamoa. Unutilmas daqiqalar. Nurik studio bilan. Yo
Sen beni aldatma. Yakmadı gözler, sakmadı gözler. Sen beni aldatma. Yakmadı gözler, sakmadı gözler. Sen beni aldatma. Yakmadı gözler, yakmadı gözler.
هو ايتن شو ايك قزم عمر كن ازاق بوسن او باقت بوسن اوه Bunaymış toylarından nelerden şimdi bundan zor etip götürürük. Aytın aytın aytın. Daim atıqlarımız kutlu olsun, ömür uzak olsun. Ustalı nəsibəsindən, atay nəsibindən bergen boğay Xudayım. Kinin də ökələri köp boğay Xudayım. Həm mən üçün də yaxşı günlərə yetirə örəgəy. Amin. Qızlar qımaqlı olsun, ömür günü köp olsun. Atayınlarına xidmətləri versin. Amin. Magnitofon pəsirə qoyarsan? İşitilmək qalad, nə? Qomuşlarına yetirirsin. Amin. Qoşalıq bəpək yibdi, Xudayım ömür günü uzaq olsun. Amin. Qızlarımız baxtlı olsun. Atay nəzirdən bergən olsun. Həm mənə şunday qumaş şükürlər qəyəm mənə metr olur. Yağa qara şair edə Atay. Şu axtlaq qutlu olsun. Rəhmət. Şu mənə köçəmizə müslimə qız kibdi, Xudayım iləri. Şu xanadanı qutlu olsun, imallı, itiqatlı qız olsun, önü bəssin, baxlı olsun. Aytan sizin. Sizin atay. Xudayım şu axtıqlarınız qutlu olsun, bağlansam amasa gəgəy Moskvadan. Amin. Xudayım şu uzaq ömür bergəy. Amin. Sizlərdən itiqay axtıqat. Şöyle, sinim şu. Yaxşı, o. Olar, yaxşı. Vesalinde kumseydi, Kayser yürek kömeydi, Ömden ağır dert bulmaydı, Cenanime, Cenanime. Bey dedim, bir dedim, tekrar neydi ismin dedim, Ben artık Kim tanıdı, mirli izler kim tanıdı, bizde kahve işi yok.